Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Əvvəlcə məhdud sayda kəndlər işğaldan azad olunurdu. Elə gün olunurdu ki, 3 kənd açıqlanırdı. Amma indi 4 rayon ərazisindən hərəsindən 5, 6 və 7 kənd azad olunur. Bu o deməkdir ki, əvvəlcə dar bir istiqamətdə 3 kənd geri alınırdısa, artıq bu zərbə istiqamətində ordunun ikinci eşalonu yardığı şübhəsizdir. Həm də yarılma ərazisindən genişlənmə var. Bakus xəbər verir ki, bu sözləri hərbi ekspert Ədalət Verdiyev bildirib. Ekspert əlavə edib ki, orda artıq 4 rayon istiqamətində hücum edir. Əvvəlcə Füzuli və Cəbrayıl istiqamətində, bir də şimaldan görünürdüsə, artıq 4 rayon istiqamətində hücum gedir. İntensivləşmə müsbət dinamika ilə davam edib. Gələcək tapşırıqlarda bu arta bilər. Bəzən belə fikirlər səslənirdi ki, nə qədər təlim olar, müharibə nə vaxt olacaq? Həmin o təlimlər bu günlər üçün çox vacib idi. Təlimlər heç də düzənlikdə keçirilmirdi. Əskərlər 100 kilometrlərlə dağlıq ərazilərdə bir rayonun ərazisindən digərinə keçidlər edirdi. Biz onları görmürdük, çox çətin ərazilərdə təlimlər keçirilirdi. Bu günlər üçün həmin təlimlər baş tuturdu. Düşmənin real imkanları, əlində olan silahlar, yaratdığı mühəndis qurğularının xüsusiyyətləri nəzərə alınaraq əldə edilən silahlar, onların tətbiqi, əskərlərin bu maneələri necə aşması bunlar təlimlərdə tökülən tərin nəticəsidir. Oktyabrın 21-də saat 12:00 radələrində Ermənistan Silahlı Qüvvələrinə məxsus növbəti PUA hava hücumundan müdafiə bölmələrimiz tərəfindən Horadiz istiqamətində məhv edilib. Bu barədə redaktor Azı Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Yeni Sabah Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinə istinadla xəbər verir ki, Nazir Ceyhun Bayramov Rusiya tərəfi ilə məsləhətləşmələrin həyata keçirilməsi məqsədi ilə Moskva şəhərinə işçi səfər edib. Azərbaycan ordusunun torpaqlarının işğaldan azad edilməsi istiqamətində apardığı əks-hücum əməliyyatı nəticəsində Ermənistan Silahlı Qüvvələrinin yüksək rütbəli və vəzifəli zabitləri məhv edilib. Yeni Sabah Aznovisti Armeniya istinadən xəbər verir ki, məlumatı Ermənistanın Müdafiə Nazirliyi yayıb. Açıqlamaya əsasən, məhv edilən zabitlər bunlardır. Hərbi hissə komandiri, Polkovnik Vyacheslav Valeri Vaskovski, hərbi hissə komandirinin müavini, Polkovnik Leytenant Vagan Aramovich Tumasyan, Kapitan Zograv Graçikovic Kaçaryan, Baş Leytenant Çolak Samvelovic Kaçatryan. Ermənistan tərəfinin Azərbaycana məxsus hərbi təyyarənin güyə vurulması barədə yaydığı məlumat yalandı və erməni hərbi təbliğat maşınının növbəti uydurmasıdır. Bu barədə redaktor Azər Müdafiə Nazirliyindən bildirilib. Ermənistanın Xarici İşlər Naziri Zührab Masakanyan Rusiyaya səfər edib. Yeni Sabah Az xəbər verir ki, bu Masakanyanın Qarabağda yeni eskalasiyanın başlanmasından indiyə qədər Rusiya üçüncü səfəridir. Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Nagdalyanın Masakanyanın Rusiyaya gedişini qısa müddətli işgüzar səfər adlandırsa da ehtimal olunur ki, bu ABŞ dövlət katibi Mike Pompeo'nun Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyinin başçılarının Vaşinqtona dəvəti ilə bağlıdır. Analitiklərin fikrincə, Rusiya Qarabağda münaqişənin nəzarətindən çıxmasından ehtiyatlandığı üçün ABŞ səfəri öncəsi Masakanyanla profilaktik söhbət aparmağı düşünür. Ermənistan ciddi cəhdlə Rusiyanı münaqişəyə cəlb etmək istəyir. Lakin Kreml hələ ki, İrəvanın bu istəyinə həvəssiz yanaşır. Bu baxımdan Ermənistanda anti-Rusiya əhval ruhiyyəsi getdikcə güclənir. Elə bir həssas dönəmdə ABŞ-ın münaqişəyə diqqət ayırması və tərəflərin Xarici İşlər Nazirlərinin Vaşinqtona dəvət edilməsi Rusiyanı narahat etməyə bilməz. Pakistanda yaşayış binasında partlayış olub, ölənlər var. Redaktor Azı məlumatına görə, Kəraçi şəhərinin cənubunda Kəraçi Universitetinə yaxın ərazidə yerləşən yaşayış binasında baş vermiş partlayış nəticəsində ən azı 5 nəfər həlak olub, 20-dən artıq şəxs yaralanıb. Yaralılardan bəzilərinin vəziyyəti ağırdır. Partlayışın baş vermə səbəbi hələlik məlum deyil, araşdırılma aparılır.
işğal altında olan torpaqlarımızın Azərbaycan ordusu tərəfindən ard-arda azad edilməsi illərdir vətən həsrəti ilə yaşayan hər kəsi sevindirir. Redaktor az bildirir ki, belə şəxslərdən biri də şəhərdə keçirilən sorğuların birində Paşinyanın Zəngilana yol çəkməsinə ürəyinin dözmədiyini deyən Yaşar dayıdır. Yaşar dayının sevincinin həddi-hüdudu yoxdur. O hazırda Zəngilana dönüb qurban kəsəcəyi günü səbirsizliklə gözləyir. Cəbrayıl istiqamətində gedən döyüş əməliyyatları zamanı Azərbaycan ordusu tərəfindən görülən tədbirlər nəticəsində Ermənistan silahlı qüvvələrinin 556-cı alayının taboru məhv edilib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən Yeni Sabah Haza verilən məlumatda bildirilib ki, təqribən 400 nəfər müqaviləli hərbi qulluqçudan ibarət taborun şəxsi heyətinin əksəriyyəti sıradan çıxarılıb. Hərbi hissə yenidən komplektləşdirilməsi üçün Ermənistanın Ararat şəhərinə qayıdıb. Məlum olub ki, alay komandiri qalan şəxsi heyəti yenidən döyüşə göndərməkdən imtina etdiyinə görə tutduğu vəzifədən azad olunub. Döyüşə getməkdən imtina etdikləri üçün hərbi qulluqçuların çoxu cinayət məsuliyyətinə cəlb olunub. Müdafiə sənayesinin etibarını Libya, Suriya və Ermənistanda itirən Rusiya yeni silah hazırlığına başlayıb. Publika az xəbər verir ki, Kipkas adı verilən silahın yeganə hədəfi silahlı pilotsuz uçuş aparatları olacaq. Kipkas Rusiya dövlətinə aid müdafiə qurumu tərəfindən hazırlanan yeni öz-özünə atəş edən mobil hava hücumundan müdafiə sistemidir. Sistemin sınaqları 2019-cu ilin dekabr ayında tamamlanıb. Rusiya ordusunun arsenalına 2021-ci ildə daxil edilməsi planlaşdırılır. Sistemin prioriteti alçaq hündürlükdən uçan silahlı pualardır. Tiqr taktiki döyüş avtomobilinin bir növü olan 9-332 döyüş maşının üzərinə təchiz edilən Kipkas, MAPAC operatorlarını daşıyacaq potensiala malikdir. Bundan başqa raket yükü və onunla bağlı sursatı daşımaq sistemi də mövcuddur. Sistemin dizaynında eyni anda 4 ədəd raket zərbəsi indirə biləcək qurğu da var. Xəyallarımız və hədəflərimiz puç oldu. Xəyallarımız isə əskərlərimiz və vətənimizlə bağlı idi. Bu bədbin cümlələri Ermənistanın baş naziri Nikol Paşinyanın qızı Maryam Paşinyan Facebook səhifəsində yazıb. Sosial şəbəkə istifadəçiləri və yerli mətbuat dərhal onu topa tutub. Baş nazirin ailəsinin belə bir bədbin ab-havada olması ciddi müzakirə mövzusuna çevrilib. Erməni saytları yazır ki, indi insanlarda daha çox vətənpərvərlik ruhunu yüksəldən fikirlər səsləndirilməlidir. Bu mənada ölkənin birinci ailəsinin dilindən bədbin ruhlu ifadələrin eşidilməsi xoş deyil. Paylaşıma şərh yazanların əksəriyyəti bildiriblər ki, məhz Maryamın atası Paşinyan ölkəni uçuruma sürükləyib. Rusiyanın Dorj kanalının Xan kəndindəki müxbiri Aleksey Karastelyov isə dünən Qarabağdakı vəziyyətlə bağlı danışıb. O bildirib ki, Xan kəndi demək olar, boşalıb. Ocavənd və Ağdərə rayonlarının mərkəzlərində eyni vəziyyət hökm sürür. Burada az sayda qoca kişilər qalıb. Jurnalist qeyd edib ki, erməni ordusunun sıraları hazırda Ermənistandan gələn könüllülər hesabına doldurulur. İtki çoxdur, hər gün meyidlər daşınır. Hərbiçilərdən müsahibə almaq, şəklini çəkmək, hərbi texnikanın fotosunu çəkmək qəti qadağandır. Təqdim etdiyimiz hər iki qeyd Ermənistanda və işğal altında olan real vəziyyəti özündə əks etdirir. Ekspertlərin proqnozlaşdırdığı kimi, cəbhədə ağır məğlubiyyət erməni cəmiyyətində dərin məhsul yaratmaqla bərabər siyasi hakimiyyəti də çətin vəziyyətdə qoyub. Paşinyanın qızının etirafı isə birbaşa baş nazirin ailəsindəki xəyal qırıqlığından və təslimçilik ovqatından xəbər verir. Artıq Ermənistanda vəziyyətdən çıxmaq üçün daxili müzakirələr başlayıb. Paşinyan bütün siyasi qüvvələrlə məsləhətləşmələr apararaq gələcək addımları müzakirə edir. Qarabağ ətrafı rayonların bir-bir əldən çıxması, nəhəng hərbi itkilər hakimiyyətin çıxış yollarına məhdud olduğunu göstərir. Vəziyyəti bu həddə gərginləşdirən əsas səbəblərin başında Azərbaycandan ağla gəlməz dərəcədə böyük güc tətbiqi, beynəlxalq birlikdən erməni lobisindən nəhayət, Rusiyadan ehtimal olunan ciddi dəstəyin gəlməməsi durur. Ermənistan hakimiyyətinin siyasi və hərbi resursları isə getdikcə tükənir. Rusiyalı jurnalistin qeydlərində bu barədə ətraflı məlumat verilir. İtkilər çoxdur. Ölənlərin yerini Ermənistandan göndərilən könüllülərlə doldurmağa çalışırlar. Bu könüllülərin kimlərdən ibarət olması isə qısa müddətdə üzə çıxır. Müdafiə Nazirliyinin açıqladığı ölü siyahısında daha 18-19 yaşlı gəncləri nadir hallarda görmək olur. İndi onları 30-60 yaşlarında olan hərbiçilər əvəzləyir. Paşinyan isə daxildə başlatdığı müzakirələrdə qarşısına əsas hədəf kimi məğlubiyyətin məsuliyyətini üzərindən atmağı qoyub. O hərbi əməliyyatların başlanma səbəbini Güya Dağlı Qarabağın statusu məsələsində razılığa gəlinməməsinə bağlayır. Özünün Qarabağ Ermənistandır, sülh üçün yeni ərazi işğalı tezislərinin müharibəni qızışdırdığını inkar edir. Baş nazir əmindir ki, 30 illik üstün mövqelərin əldən verilməsinə görə ondan ciddi hesab soruşulacaq.
Artıq daxili rəqiblər onun yaxasından yapışıb Şuşada Xankəndində Azərbaycanı qəzəbləndirən hoqqabazlığa görə fəlakətlə üzləşdiklərini deyirlər. Nəticədə Azərbaycan hərbi əməliyyatlara qərar verdi, Türkiyə dərhal onu dəstəklədi. Bu faktora görə Rusiyadan gözlənilən vacib dəstək gəlmədi və Ermənistan ordusu kütləvi şəkildə qırılmağa başladı. Paşinyanın məsuliyyətdən qaçma cəhdlərindən biri Qarabağ danışıqlarında Ermənistanın dalana dirənməsini göstərməkdən ibarətdir. O ciddi cəhdlə günahı Sərkisyanın boynuna qoymağa çalışır. Güya 2011-ci ildə baş tutmuş Kazan görüşündə Sərkisyan bu fürsəti itirib. Baş nazirin Ermənistan cəmiyyətinə təklif etdiyi çıxış yollarından biri kimi səmimi mübarizə aparmaqdır. Yəni cəbhədə vəziyyəti dəyişmək mümkün deyil, amma Dağlı Qarabağ üçün yüksək status almaq şansı qalır. Paşinyan dolayısıyla təslim olmağı, real situasiya ilə barışmağı təklif edir. Baş nazir yaxşı başa düşür ki, Ermənistanı bu bataqlıqdan yalnız möcüzə xilas edə bilər. Bu möcüzəni də Ermənistanın havadarları yarada bilərdi, amma onlar susublar. Paşinyan oktyabrın 19-da Ermənistan Təhlükəsizlik Şurasının genişləndirilmiş iclasına çağırıb. Daha sonra isə parlamentdə təmsil olunmayan partiyaların təmsilçiləri ilə qapalı görüş keçirib. Partiya təmsilçilərinə hökumətin mövqeyini əks etdirən rəsmi məktub təqdim edib. Onun məğzi açıqlanmayıb. Bundan dərhal sonra Ermənistanda 13 siyasi partiya operativ qərargah yaradılması və bu orqana qərarlar qəbul edilməsi səlahiyyətinin verilməsi ilə bağlı Paşinyan hökumətinə təklif göndərilib. Məktubu Daşnaksutyun partiyasının vəzifəli şəxsi İşxan Saqatelyan təqdim edib. Daşnaksutyun partiyasına qoşulan partiyaların arasında keçmiş hakim respublika və bu yaxınlarda yaradılmış vətən partiyaları da var. Vətən partiyasına Milli Təhlükəsizlik Xidmətinin keçmiş direktoru Artur Vanitsyan rəhbərlik edir. Təklifin ikinci maddəsində deyilir ki, sözü gedən orqan Ermənistanın və Dağlı Qarabağın keçmiş və indiki prezidentləri, baş nazirləri, müdafiə və xarici işlər nazirləri, habelə siyasi və hərbi təcrübəsi olan başqa şəxslər daxil olmalıdır. Ermənistan parlamentində hakim mənim addımın fraksiyasının rəhbəri Bahan Tevosyan 13 partiyanın təklifinin antikonstitusiya mahiyyəti daşıdığını deyib. Mən burada konstitusiya quruluşunun devrilməsi nüanslarını görürəm. Hesab edirəm ki, hazırda hərbi siyasi hakimiyyət öz işini yaxşı yerinə yetirir və belə bir orqana ehtiyac yoxdur. Üstəlik də bu orqan antikonstitusiyondur. Bununla belə Tevasyan deyib ki, sözü gedən partiyalar hansısa məşvərətçi xidmət göstərə bilərlər. O bir daha vurğulayıb ki, təklif olunan orqanın yaradılması xüsusilə də hərbi vəziyyət zamanı təhlükəlidir. Bu təklifi Ermənistanın birinci prezidenti Levon Ter Petrosyanla münasibət bildirib. O deyib, məni ciddi və kütləvi partiyalar sayılan Daşnaksutyun və Respublika partiyalarının bir ovuc məsuliyyətsiz partiyanın təsirinə uyması təəccübləndirir. Bununla belə mən bəzilərinin düşündüyü kimi hesab etmirəm ki, bu bəyanatın təsəbbürkarlarının məqsədi dövlət çevrilişidir. Düşünürəm ki, bu təklif onların Artsax və Ermənistanın taleyindən dərin narahatlığından doğub. Ter Petrosyan əlavə edib ki, hazırki vəziyyətdə hərbi siyasi didişmə arzu olunmazdı. Biz bununla düşmənə çox təhlükəli siqnal verərik. Daşnakların təşəbbüsünə 1998-1999-cu illərdə Ermənistanın baş naziri olmuş Armen Darbinyan da Twitter-da reaksiya verib. 13 partiyanın təklifini nəinki yersiz, həm də ziyanlı hesab edirəm. Ölkənin rəhbəri var və o vəziyyət üçün tam məsuliyyət daşıyır. Əgər məqsədə uyğun bilsə, kiminlə istəsə məsləhətləşə bilər. Keçmiş baş nazir kimi mən hər hansı belə formatda iştirakdan imtina edirəm. Göründüyü kimi, Paşinyanın müxtəlif manevrlərlə məğlubiyyətin məsuliyyətini bölüşmək cəhdləri Ermənistanda siyasi atmosferi gərginləşdirib. Hətta baş nazirin öz partiyasından da bu niyyətə qarşı açıq çıxışlar var. Petrosyanın şəxsində keçmiş siyasi elita da məsuliyyəti Ermənistanın hazırki rəhbərinin daşıdığını vurğuluyur. Şübhəsiz ki, düşmən cəbhəsində baş verən didişmələr Azərbaycanda diqqətlə izlənilir. Ermənistanın hərbi siyasi məğlubiyyəti Bakıda eyforiya yaratmır. Əksinə həm cəbhədə, həm də diplomatiyada soyuqqanlılıqla hədəfə doğru addımlar atılır. Strateji məqsədlərdən biri Ermənistana təslimçiliyi minimum itkilərlə gerçəkləşdirməyə imkan verməməkdir. Bu tarixi fürsətdən istifadə edib düşmənə bütün sahələrdə elə zərbələr endiriləcək ki, erməni məsələsi bir dəfəlik qapansın. Oktyabrın 23-də Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun Vaşinqtonda ABŞ dövlət katibi Mike Pompeo ilə görüşü var. Həmin tarixdə ATƏT-in Minsk qrupu həmsədrləri və Ermənistanın Xarici İşlər Naziri Naçakanyan da ABŞ-da olacaqlar. Azərbaycan həmişə problemin sülhlə həlli yolunu açıq saxlayıb. Vaşinqtondakı müzakirələrdə rəsmi Bakı qarşı tərəfin son 27 ildə destruktiv mövqeyini, öhdəliklərə əməl etməməsini və danışıqların səmərəsizliyini əsas götürüb, yeni danışıqların ilkin şərti kimi Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan və Ağdamın döyüşsüz boşaldılmasını tələb etməlidir. Bu danışıqlara başlamağın şərti kimi irəli sürülməlidir. Qarabağın tamamilə azad edilməsi və Azərbaycanın şərtləri əsasında hansısa status verilməsi bundan sonra müzakirə mövzusu ola bilər.